Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Yenə də dəyərindən aşağı qiymətə çox təcili satılan şəxsi tikili 4 otaqlı həyət evimiz satışa çıxıb. Videomuzu sona qədər izləyin. Bütün məlumatlar videonun daxilində qeyd olunur. Səhifəmi izləyən müştərilərimiz bilir ki, hər zaman dəyərindən aşağı qiymətə və yaxud dəyər qiymətinə satışa çıxan evlərə üstünlük vermişəm. Dəyərindən baha deyilən evləri satışa götürmürəm. Əmin olun ki, bu evimiz də uzağı 2-3 gün ərzində satılası evdir. Evin yerləşmə yeri Ramana Şuşa qəsəbəsidir. Hər bir tərəfi yaşayış olan yerdə yerləşir. Ümumilikdə 3,3 sot torpaq sahəsindədir. Yerdən də 3-4 daş kürsüdə tikilib. Həyətimizin yarı hissəsi kermaqranit daşlarından döşənilib. Əlavə boş torpaq sahəsi də saxlanılır. Evin heç bir zabora bitişiyi yoxdur. Hər bir tərəfindən zaborlarından məsafəsi saxlanılaraq tikilib. Həyətdə gördüyünüz kladovkadır, yəni əldamıdır. Yavaş-yavaş keçək evin içi ilə də sizi tanış edim. Və satış zamanı evin içində çox cüzi əşyalar var ki, onlar da satış zamanı evin içində qalacaq. 4 otaq 155 kvadrat evimizin ümumi sahəsidir. Qazı, su işığı daimi fasiləsizdir. Sayğaclarının hər biri var. Evin ətrafına da rahat şəkildə keçib baxmaq olur. Pəncərələri yerdən olan şəbəkə pəncərədir. Çardağına da girişi görürsünüz. Evimizin ön hissəsi balkon şəklində saxlanılıb. İndi isə keçək evin içi ilə də sizi tanış edim. Evin altı üstü monolit betondur. Dörd bir tərəfdə qoşa daşla tikilib. Dəhlizi ilə mətbəxi mərmər daşlarından döşənilib. Evin hər bir tərəfi istipoldan ibarətdir. Dəhlizə daxil olduqda solda gəlir evimizin qonaq otağı. Pəncərələr hamısı yerdən olan şəbəkə pəncərə. Evdə tam hazır girib yaşaya biləcəyiniz evdir. Hamam sanitar qovşağı ayrı-ayrılıqdadır. Burada isə gəlir mətbəximiz. Dəyərli izləyicilərim, evimizin qiyməti 88 min manatla satışa çıxıb. İnşallah ki, real alıcılarımız olarsa, qiymətində də endirim olunacaq evin sahibi tərəfindən. Evimizin sənədi isə bələdiyyə sənədidir. Bu uşaq üçün nəzərdə tutulmuş yataq otağı. Bura evimizin sanitar qovşağı. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Əgər sizin də satışda olan hər hansı bir mülkünüz varsa, bizə müraciət edə bilərsiniz. Mülkünüzün satışına tez bir zamanda köməklik göstərir. Bu da evimizin yataq otaqları. Evin arxa tərəfindən də zaborundan məsafəsi var. Hər bir otağın geniş pəncərəsi var. Bu qədər. Həm evimizi, həm təqdimatımızı bəyəndinizsə, rəylər bölməsində öz dəyərli fikrinizi qeyd etməyi unutmayın. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.